Hakikaten bunlar da bilmeye lazımdı. Elmir Bey ne var ne yok? Çok sağ olun. Siz yine o mikrofonu oturtursunuz. Ben oturup teknik atacı tapmışam ki ben geldim nöbete de mikrofonu necə saxlayım ki? Niye siz ona söz bildirirsiniz. Pandemiyada, kurtardı da pandemiya. Valla o ama... pandemiyadan sonra bilirsiniz de deyirler ki pandemiyada bu oldu bəzi sənət adamları dünyasını dəyişdi. Onu gətirib qoydular bu yazıq mikrofonun üstünə ki onlara infeksiya mikrofondan keçmiş. Her şey qaydasındadır mı? Siz tapşırdığım iş nəzarətinizdədir mi? Bəli, bəli. İnşallah biz zaman eləyin bir görüşək. Zaman var, problem var. Deyil. Tək ki, o İnşallah. Yaxşı xəbəri də biz tamaşaçılara çatdıraq. İnşallah. Bu da ayrı məsələ. Mövlud buradadır. Dayımızın adı nə idi? Cəbrail dayı. Cəbrail dayı əslində uzun illərdən sonra bir övla sahibi olmuşdu. Uzun illərdən sonra. Və bir ara fikrində gələndə bura dedi ki, uşağı uşaq evinə vermək istəyir. Çünki yaşınız neçədir? Mikrofonu bir də ötürün də o mikrofon. Cəbrail dayı, mikrofonla. 64 yaşında. 64 yaşında. Hə, uşağı təzəlik nə olub və Allah'a şükür ki, o bizimlə razılaşdı və uşağı uşaq evinə verməyəcək. Mənə bəzi qurumlarda məlumat gəldi ki, sizlə maraqlanıblar. Bəli. Mən dünə qabişəyə gəlmişdi. Yaxın tutun. Göz balicəsində idi. Dünə gəlmədi. Yox, indi mən sizə deyəcəm o barədə. Tələsməyin. Qurumlarda... Vermişəm ki, göz əməliyyatı ilə bağlı yoldaşının. Yoldaşınızın neçə yaşı var? 38. 38 yaşında yoldaşının yaşıdır. Amma gözdən əlildir, belə deyək. Əlil deyil daha doğrusu, görmür də, zəifliyi var. İki, sağ olsun, 2-3 nəfər birdən bu işi öz üzərlərinə götürüblər. Bir alqışlayaq, bax, belə əsasına görə. Və hətta çox adamlar, pediatrlar zəng elədi mənə. Nə qədər insanlar zəng elədi ki, sağ olsun ki, o dayımız... Bu qərarda qaldı. Mən sizə təşəkkür edirəm ki, amma belə hələ bir yaxşı xəbərim də olacaq, gedikətdə sizə çatdıracaq. Mikrofonu qaytaraq Mövluda. Mövlud da 3 ildir övladlarını görmürdü. Əslində nə baş verəcək, bir azdan deyəcəm sizlərə. Və bəzi məqamlar var ki, Mövludun özünə də baş saldım ki, mənim sevmədiyim mövzular var. Qadağan deyil, hamı o barədə danışa bilər. Amma mən Hacı da tanıyır, məni Elmir də tanıyır, qoymuram belə mövzuları. Bu iki illər də buradadır. Bizə nə lazımdır? Bizə məsələnin həlli lazımdır. Və bu məsələ də həll olunsun, sülh yolu ilə həll olunsun. Nə var, duraq, əstəğfurullah, mən Elmir haqqında araşdırım, mən ona bir sujet hazırlayayım, şantaj eləyim, laf belə deyək, o da mənim haqqımda eləsin. Onda nə əldə eləyəcək, heç nə? Bu məsələ bir gün unudulacaq, bir gün danışacaqlar ki, ayda Elmiri necə bir abur elədi amil. Amma əlimizdə bir dostluğumuz itəcək, bir, belə deyək, ətrafımızdakı insanların bizə... Bəli, bəli, mən sujetlərlə bu 13 ildir televiziyadayam. Mən sujetlərlə 5-6 insanlar olub ki, hətta vəzifədə olublar, onları sərt vurmuşam, biz buna vurmaq deyirik də, vurmuşam. Amma real olaraq eləmişəm bunu ki, bax, faktlar budur. Bilmişəm, hətta mənim mətbuat xidmətlərində dostlarım azdır. Nə üçün azdır? Çünki onlar mənə deyib, məsələm deyib, bu kişinin mövzusunu çıxartmadı, eləmədi, bizim adımıza filan, mən yox deyəndə onlar mənimlə düşmən olub. Bu reallıqdır. Mənim həqiqətən ətrafımda media sahəsində, qurumların sahəsində dostum azdır. Bəzə mənə deyirlər, o müstəntiq adı çəkirsən, prokurorluğun mavinlərinə kimi adı çəkirsən, söhbət düşəndə deyirəm, filan rayonda budur. Bu mənim işimə görədir və sevmişəm, bu rolu tutmuşam, bu yolundan getmişəm. Amma mən də bəzilə həkim olsam, nə olacaq, Cəbrail dayı heç xəbəri olmayacaq. Deyəcəm, Cəbrail dayı, mən özüm zəng eləyəcəm sənə. O kişini, necə deyirlər, qırdıq. Nədir, nədir, oradan mən bir dostluq qazanacağım, bir də belə dostluq qazanacağım, amma bu kişi sabah gelib deyəcək, getdim ora, mənə söz verdi, amma sonra məni çağırmadı. Belə hallar da var. Amma Mövlud, nə tərif təriflədim, özüm səhər-səhər. Amma bu həqiqətdir, doğrudan yoxdur o bayrədə dostum. Ona görə onlarla da bəzən danışanda mənimlə rəsmi danışırlar. Sənin dostun bu dedən insanlardır. Allah razı olsun, çox sağ ol. Alqışlayıram mən onları, həqiqətən də. Var olsunlar. Mövlud, 3 ildir dedin, görmürəm. Bəli. 3 ildir. Və 3 ildən sonra sənin övladların buradadır. Dur, gəl, görüş. Bir alqışlayar Mövludu da. Amma onlar çıxmayacaq. Gəlsin, geçsin, görüşsün. Yoldaşı gəlsin bura, yoldaşının yoldaşı da həmçini. Yox, siz görməyin onu, siz gəlin. Yox, yox, o uşaqları görməyə gedir.
Koy görsün. Siz teşekkür ederim. Gelin buraya müəllim. Gelin siz keçin buraya. Gelin. Gelin buraya müəllim. Gelin, gelin. Düşmürsünüz. Nara, mən sizə söz verdim, qutardı getdi. Sözüm sözdür. Görsən? Bu da Mövlud'un keçmiş həyat yoldaşıdır, amma sağ olsun ki, onun yoldaşının yeni həyat yoldaşıdır və onu tək buraxmayıb. Əyləşin burada. Düşmürsünüz burada. Mən efirdə söz verirəmsə, qutardı getdi. Əyləşin. Və Mövlud da qoy övladları ilə görüşsün. Bura gəliblər. Bəzi məqamlar var, danışmırıq o barədə. Davadır, dalaşdır, haqqı hesablar. Bunlar bizə maraqlı deyil. Bizə maraqlı olan həm bunun aliment ödəməməyi, həm də ki, xanımın iddiası var ki, şantaj baxımdan gəl, gəl, qoy görüşsünlər, qoy görüşsünlər. Gör, gəl, get, get, orada görüşsünlər elə, görüş. Qoy görüşsünlər, atandır, qoy görüşsün. Niyə? İstəmirəm. Yaxşı, yaxşı, yaxşı. Görüşmək istəmirsən, hə? Yaxşı. Sən nə qəşəng uşaqsan sən? Deyim, sakit olaq orada. Denən mənim səsim gedir. Anan sizə deyib bəyəm ata pisliyi? Xeyr. Xeyr. Hə. Ana bizi görüşdürmək istəyir, amma biz istəmirik. İstəmirsiniz. Buradan elə uzaqdan deyib. Bosu, mən hilə olmuşam, sizə gözəlim. Hə? Mən sizə hilə olmuşam. Mən sinəmdən düşmürdüm, mən qucağımdan düşmürdüm. Neçə yaşın var? 14. 14. Haqqıda qavramalısınız siz hər şeyi. Gəlib görübmü səni? Adın neydi səni? Məhəmməd. Məhəmməd, gəlib görüşübmü səninlə heç bu üç il ərzində? Yox, axtarmayıb. İstəsəydi axtarardı, tapardı, ha? Bəli. Zəng eləmsən mi? Bir axtar, amana demirsən. İstəmirsən. Əvvəl nə tər olub sizə? Pis. Üç il bundan qabaq yadında da sənin 11-12 yaşın var idi o zaman. Sizin malcəsi, ondan sonra qardaşı, hər şeyindən görürsən ki, nə tər olmuşam mən sizə. Yalan danışma bana. Sizi toğladıblar, ay gözəllərim. Amma vaxt olacaq. Əksinə fikirə səsləyir. Neyə nəsə bağışlayarsan onu? Səslərimi studiyədə verin, tamaşaçılarımızı eşitsin. Mən sizdən ötə bura çıxmışam. Sənin gözündən də məlumdur ki, bu uşaqlar... Yox, axı, adam deyir istəmirəm. Yəni, 14-15 yaşı. Doğuram, mən kim toğladı bilər ki? Düz deyir. Ay, gözəlim, sən toğlanmısan, mən sənin gözü var, baxanda bilirəm, gözəl bana. 8-də oxuyurdu, yəni kifayət qədər yaşı var. Amil mənim, hər halda, yəni ki, 11 il mənim yanımda olubdu o uşaqlar. 11 il mənim yanımda olubdu, mən o uşağının sıfatına baxanda bilirəm. O uşaq çox zulümlər çəkir. Xaric edirəm, bunlar psixologu yoxladasın. Bu böyükdür ya, böyük uşaqdır. Qardaşım, böyüyə baxmır. Xaric edirəm, hər ikisi psixolog tərəfindən yoxlanılsın. Heç kim də mənim uşağıma... Mən özümdəyəm. Görürəm, gözəlim. İndi sən ata görmək istəmirsən? Xeyr. Niyə? İstəmirəm. Bir dəfə də olsa qoy. Qoy görüşsün, getsin yaxşı. Öfbəyinə qoy da, icazı verirsin, hə? Amir mənim, əməli başlı bu uşaq. Amma mən bunu belə qoymuşam. Hala, hal qurumları da olsa o uşağın o anadını qoymuşam. Görmək istəmirəm. Axtarmasın sizi. Xeyr, istəmirəm. Vaxtı bir saat. Lazımdır, keç, keç. Yaxşı uşaqlar, keçin lazım olsa danışaq. Keç, gəl, keç görüşmürdü. İndi sonra baxarıq gedişatda. Elmir bəydən xahiş edəyərik. Qətirə, uşaqla özdə böyük oğlandı o birisi. Çox da yaraşıqlı uşaqdır, maşallah. Amma... Amir mənim, uşağın sıfatına baxanda bilirsən ki, toğlanıb dəməlli başdır. Neçə yaş var, ey uşağın? 14. 14 yaşı var. 14 yaşlı uşağa nə toğlanmaq? 4 yaşı yoxdur ha. 11 il mənim yanımda olublar. Onlara qısata olmamışam. Özü də deyə bilər. Əzizim, 11 il olsun da, Ukrayna ilə Rusiya yüzilliklərdir bir yerdə idilər. Müharibə oldu, ara kəsildi, münasibət olmadı, olur düşmən. Sizdən bir xarş edirəm. Psixologsuz, eləmi? Bəli. Xarş edirəm o uşaqları bir psixolog kimi... O söhbət eləyəcək, o gedişatda baxacaq. Bir dəqiqə, sakit olaq. Sizdən çox xarş edirəm.